მოგესალმებით ბატონო ბატონო და ქალბატონებო კოლეგებო Salamlayıram hər birinizi, cənablar, xanımlar. Bugün bələdiyyə məclisinin iclasıdır. İclasda müzakirə üçün 5 məsələ nəzərdə tutulub. Gündəlik qaydada nəzərdə tutulmuş məsələlərin müzakirəsinə başlamazdan əvvəl mən istədim ki, yaxşı xəbərlə başlayım. Bildiyiniz kimi 2-5 iyun tarixlərində Yunanistanın Heraklion şəhərində veteranlar arasında judo üzrə keçirilən Avropa çempionatında Marlini İdman Məktəbinin idmançıları Cənab Zaza Devadze və Sandro Yakubaşvili iştirak edirdi. Onlar uğur qazanaraq Avropa çempionu oldular. Biz onları belediyenin adıyla Hava limanında qarşılayaraq təbrik etdik. İndi isə mən bələdiyyə məclisi adıyla təbrik etmək istəyirəm. Həmçinin mən merdən xahiş edirəm ki, o da idmançılarımızı təbrik etsin. İlk mərhələdə bu çox böyük uğurdur. Bildiyiniz kimi dünya çempionatı keçiriləcək. Artıq əhval ruhiyyə daha yaxşı hazırlaşmaq üçün motivasiya var və ümid edirəm ki, sözü gedən dünya çempionatında da uğur qazanaraq qayıdacaqlar. Çox gözəl və xoşdur ki, bələdiyyəmizdə uğur qazana bilən Bizi sevindirən idmançılarımız var. Bununla yanaşı veteran idmançılar da var. Cənab Kenan, buyurun siz də təbrik edin. Vatan Kenan, xoşdur. Məs moqəs almayıbit. Xoyalas, mivəs almayıbit. Vatan Amiran, Sakrivulos, Tavşdomars, da mivəs almayıbit. Salamlayıram hər birinizi. Bələdiyyə məclisinin sədri Cənab Amiranı, Bələdiyyə məclisinin üzvlərini və iclasda iştirak edən hər kəsi, xüsusilə isə bizim çempionlarımızı salamlayıram. Mən də bütün Marniuli adıyla, Meriya əməkdaşları adıyla sizi bir daha yenə təbrik edirəm və uğurlar arz edirəm. Marniuli sakinləri, şəxsən mən, bizim komandamızın üzvləri sizinlə qürur duyuruq. Dünya çempionatında sizə uğurlar arz edirik. Bildiyimiz qədərilə yaxın vaxtlarda dünya çempionatı keçiriləcək. Ümid edirəm ki, dünya çempionatında da qalib olaraq qayıdacaqsınız. Həmçinin sizə iclasda uğurlar arz edirəm. Madluba, Madluba. Madluba da Zarma TV-bi. Miulotsot, Məqobrego. Məmida. Mən istəyirəm ki, indi biz Marlini İdman Məktəbinin direktoruna söz verək. Buyurun, cənab Mamuka. Salamlayıram hər birinizi. İlk növbədə mən idmançılarımız adından, Marlini İdman Məktəbi adından Cənab Kenan və Cənab Amiran sizə təşəkkür edərək başlamaq istəyirəm. İdmançıların Avropa çempionatına əzamiyyət planlaşdıranda göstərilən dəstəyə görə minnətdarıq. Nəticədən sonra sizin münasibətinizə hava limanında nümunəvi qarşılamanıza görə minnətdarıq. Və mən sizə dərin təşəkkürümü bildirmək istəyirəm. İdmançılarımıza və onların qalibiyyətinə gəlincə, biz bilirik ki, Gürcüstan komandası Marniyudan olan idmançıların dəstəyi də daxil olmaqla şəxsən 5 qızıl, 2 gümüş və 9 bürünc medal qazanıb. Bizim bütün Gürcüstan üzrə Marniyudə 2 qızıl medalımız var. Komandaya gəlincə, komandanın tərkibində 5 çəki dərəcəsi var idi. Əslində, biz görüşə 1-0-la başladıq. 4 çəki dərəcəsində və Gürcüstan adından 2 çəki dərəcəsində təmsil olundu. Marniyuli judo tarixində mühüm töhfə verdi. Judo tarixində ilk dəfə Gürcüstan milli yığması Avropa çempionu oldu. Mən də sizinlə birlikdə idmançılarımızı bir daha yenə təbrik edirəm və uğurlar arz edirəm. Gələcək planlara gəldikdə isə biz dünya çempionatına hazırlaşırıq. Yarış Polşada sentyabr ayında planlaşdırılır. Əhval ruhiyyə yaxşıdır. Hazırlıq prosesindəyik və bugünkü gün yerli özünü idarə etmənin idmançılara necə münasibət göstərdiyinin aydın göstəricisidir. Cənab Kenan, Cənab Amiran, belə səmimi münasibətiniz üçün sizə bir daha yenə təşəkkür edirəm və idmançılarımıza dünya çempionatında uğurlar arz edirəm. Madluba. Biz
Biz yerli özün idare etmenin təşəbbüsüyle belə bir uğuru görməzdən gələ bilməzdik və Meriyaya xayiş etmək istəyirik ki, imkan daxilində idmançılarımız bu mükafat alsınlar. Nəticəmizlə çox razıyıq. Gürcistana qaydanda bizi çox böyük heyətin qarşılaması iki kat sevindirici fakt idi. Çalışacağıq ki, dünya çempionatında da bu nəticəni qazanaq və hər bir Marniyus sakininə eyni sevinci bəxş edək. Çox sevindirəm ki, idman bələdiyyəmizdə belə inkişaf edir. İdmanın yaşı yoxdur. Əgər istəyin varsa, istədiyin yaşda uğur qazana bilərsən. Elə bunun üçün nümunə siz idmançılarsınız. İndi isə gündəlik qaydada nəzərdə tutulmuş məsələlərə keçid alaq. Marniyeli Belediyesinin 2022-ci il bütçəsinin təsdiqlənməsi, Marniyeli Belediye Məclisinin 2021-ci il 1 dekabr nömrə 41 qərarına dəyişiklik daxil edilməsi haqqındadır. Bu haqda isə bizə ətraflı məlumatı cənab Vüqar verəcək. Buyurun, cənab Vüqar. Marniyeli Municipaliteti sözdür, oryata sözdür, izin sadqılı bir ücret için. Marniyeli Belediyesinin 2022-ci ilin yerli bütçəsinə yerli vəsaitlər çərçivəsində dəyişiklik edilir. Nəzərinizə çatdırım ki, ümumi dəyişikliklər 99 min larini təşkil edir. 42 min larini Böyük Muğanlı kəndində suvarma arxı nasosu üçün transformatorun alınmasına ehtiyac görülür. Buradan irəli gələrək 42 min larini həmin məbləğə əlavə edəsi oluruq. Nəzərinizə çatdırım ki, Marniyeli Bələdiyyəsinin yerli büdcəsində ehtiyat fondda 850 min lari nəzərdə tutulmuşdu. Lakin 5 ay ərzində çoxu xərclənib və az məbləğ qalıb. Bundan irəli gələrək 50 min larini büdcəyə ehtiyat fonduna, yəni əlavə edəsi oluruq. Həmçinin 7 min larini Meriyanın qeyri-maliyyə aktivlərinin artım nöqtəsində zədələnmiş kondisionerlərin təmiri və alınması üçün ayırmışıq. Bu dəyişikliklərdə daxil olmaqla Marniyeli Bələdiyyəsinin yerli büdcəsi 55 milyon 707 min 662 lari olaraq müəyyənləşdirilib. Aydındır hər şey. İndi isə səs verməyə keçid alaq. Kimlər razıdır və yaxud kimlər narazıdır? Təşəkkür edirəm. İndi isə növbəti məsələyə keçid alaq. Təşəkkür edirəm, cənab Vüqar. İndi isə ikinci məsələyə keçid alaq. Marniyeli Bələdiyyəsinin mülkiyyətində mövcud olan daşınmaz əmlakın özəlləşdirilmə siyahısının və planının təsdiqlənməsi barədədir. Bu barədə bizə ətraflı məlumatı cənab Qivi Giyorqadze verəcək. Buyurun, cənab Qivi. Marniyeli Municipalitetis Meris, Konebis Martusa, Material Teknik Uyudunur Kopis, Samsaxuris, Marniyeli Bələdiyyəsinin əmlakın idarə edilməsi və material təminat xidmətinin əmlakın idarə edilməsi departamentinin rəhbərinin 5 aprel 2022-ci il hesabatı. Marniyeli Bələdiyyəsinin mülkiyyətində mövcud olan daşınmaz əmlakın özəlləşdirilmə siyahısının və planının təsdiqlənməsi barədədir. Məsələ artıq müzakirə olunub, komissiya üzrə müzakirə olunub, deyilir ki, Rustaveli küçəsindəki qeyri-kənd təsərrüfatı təyinatlı torpaq sahəsi 62 kvadrat metrdir və auksiyona çıxarılacaq. Deməli, auksiyon qaydası ilə özəlləşdiriləcək. Homelit, Asıvı, İkneba, Auksiyon sesi. Ya faktör çöndür. Olarak biz Meriyaya razılık veririk ki bu lahiyeler bugün açık auksiyona çıxarılsın ve açık şekilde olsun ki isteyen herkes iştirak edebilsin. Eğer əlavə suallarınız yoxdursa ses vermeye keçid alaq. Buyurun, kimler razıdır və yaxud kimler narazıdır? İndi isə növbəti məsələyə keçid alaq. Növbəti məsələ sosial məsələlərdir. Bir neçə ərz almışıq. Onlar yardım istəyirlər. Cənab Zura, bu haqda bizə ətraflı məlumat verin. Bu
Salamlayıram hər birinizi. Yardımla bağlı 3 ərizə daxil olub. Bunlardan biri yeni yetməyə aiddir. O, müalicəsini devam etdirmək üçün yardım istəyir. Həmçinin ikinci müraciət isə şairə aiddir. Deməli, o kitabını nəşr etdirmək üçün bizdən kömək istəyir. Son ərizəmiz isə yaşlı birinə aiddir. O, bir neçə ağır əməliyyat keçirib və bizdən müalicə üçün maddi yardım istəyir. Hər üç ərizəni Meriyəyə göndərdik və xahiş edirik ki, mümkünü qədər dəstək olub, ərizələrin müəlliflərinə öz köməklərini göstərsinlər. Ağmoçunun daxmareba. Aydındır hər şey. Deməli, müraciətim biri yeni yetməyə, biri şairə, biri isə yaşlı Marinin sakininə aiddir. Təbii ki də biz hər birimizin mümkünü qədər dəstək olmaq öhdəliyimiz var. Bir insanlara kömək etməliyik. Biz Meriyadan xahiş edirik ki, İmkan daxilində büdcədən irəli gələrək bir insanlara kömək göstərilsin. Gəlin səs verməyə keçid alaq. Buyurun, kimlər razıdır və yaxud kimlər narazıdır? Çox sağ olun. Sport poligonu izləyəbət, məmin də qədərti qarqı səsəmunu, qəncədəvə qalaq etdirəm, qüşin, şüən və heronun və nakrəm və. Bildiyiniz kimi biz iclasımıza idmanla başladıq. Mən yeni bir xəbəri sizlə bölüşmək istəyirəm. Deməli, dünən bizim milli yıxmamız çox böyük uğur əldə etdi. Bu, görünməmiş bir hadisədir. Bir neçə maçda uduzmadan qalib gəlmələri qürur vericidir. 12 iyun tarixində Paycadze adını alan stadionda yenə əhəmiyyətli maç baş tutacaq. Bolqaristan və bizim milli yıxmamız yarışacaq. Onlara uğurlar arz edək. Onlara gələcək kariyalarında uğurlar arz edirəm və belə qalib gələrək devam etsinlər. Cənab Amiran, məni bir məsələ narahat edir. Deməli, Marniyüz sakinləri içməli su problemindən əziyyət çəkirlər. Onlar içməli suyu almaq məcburiyyətində qalırlar. Bu yöndə bu problemlərin həlli istiqamətində nə planlayırsınız? 21-ci əsrdə insanların içməli suyu alması çox pis haldır. Söhbət Alqit sakinlərindən gedir. Onlar illərdir ki, bu problemlə üzləşirlər və içməli suyu almalı olurlar. Deməli, Alqitya daxil olan bir neçə kənd içməli suyu ilə təmin olunmur. Bugünkü gün yerli büdcədə ayrılmış məbləğlə Alqitdə su layihəsi həyata keçirilir. Daha konkret desək, içməli suyun daxili şəbəkəsinin quraşdırılması işləri. Bugünkü işlərin 95%-i artıq başa çatdırılıb. Qalan işlərə gəldikdə isə monitoring həyata keçirilir. İşlər davam etdirilir. Yaxın gələcəkdə əhali içməli suyu ilə təmin olunacaq. Müqabilə bağladığımız şirkət qeyd olunan vaxtda, yəni vaxtında işini başa çatdırır. Dediyim kimi, işlərin 95% artıq başa çatdırılıb. Qalan yalnız 5%-dir. Bu da yaxın günlərdə başa çatdırılacaq. Marneulidən təcili tibbi yardım kəndimizə gəldikdə daha az vaxt sərf edir, nəinki kənddə xəstənin evini tapmaqda. Mən sadəcə onu demək istəyirəm ki, imkan varsa əhalinin tələblərini nəzərə alaq. Hər hansı bir yolla bu problemi aradan qaldıraq. Təcili tibbi yardımın sürücüsü dövlət qulluqçusu deyil. Buna görə də tez-tez dəyişdirilməli olur. Buna görə də onlara bilik lazım olur. Əgər o insanlar ünvanı bilməsə, bu biliyə sahib deyilsə, əziyyət çəkir. Xəstənin evini tapmaqda əziyyət çəkir. Bunun üçün də xahiş edirəm ki, bu problemin həlli üçün nəsə edilsin. Ki, təcili tibbi yardım kəndə gəldikdə birbaşa xəstənin evinə gedə bilsin və vaxt itirməsin. Biz bu məsələ üzrə işləyirik. Bildiyiniz kimi, küçələrə ad verilməsi prosesi həyata keçirilir ki, tək təcili tibbi yardım maşınları deyil, kəndə gələn hər hansı bir qonaq üçün onların istədiyi ünvana getməsi daha asan olsun. Bu yöndə işlər başlanılıb və təbii ki də hər bir kənddə mərhəlli şəkildə həyata keçiriləcək. Bugünkü iclas bununla da başa çatdı. Gəldiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Gələn görüşədək.